Sənə çox can dedim ey can, can olub neynəmsən? Demə canan özünə, canan olub neynəmsən? Getmişsən daima bir canəni şad eyləmsən, aşiqin həsrət ilə viran olub neynəmsən? Demə imkanım olanda səni yad eyləyərəm, o qədər fürsət olub, imkan olub neynəmsən? Dərmanım olsa da səndə ölərəm, istəmərəm. Səndə hər dərdimə hər dərman olub, neynəmsən? Bivəfasan gözəlim, səndə vəfa görməmişəm, aşiqin həsrət ilə alqan olub, neynəmsən? Bir gecə mehmanın oldum, azı min dəfə dedin, mənə cüya ki gəlib mehman olub, neynəmsən? Baba, biz insanıq. İnsan ilə insanlıq edək. Deməsinlər bizə qoy, insan olub neynəmsən.